Salam əziz izləyicilər, mən Ağabəyli İsaməddin. Bu gün sizə MİQ ibtidai üzrə riyaziyyatdan qəbulda qarşınıza çıxa biləcək sualları izah edəcəm. Bilir ki, hər il bizim qarşımıza çevrilmələrlə bağlı suallar düşür və bu zaman çevrilməsi ola bilər, uzunluq, yol və yaxud da sahə çevrilməsi ola bilər. Hər videoda bir çevrilməyə aid misal çəkəcəm ki, hər bir haqqında məlumatınız olsun. Bundan əlavə nəzərinizə çatdırım ki, Müəllim Ol Tədris Mərkəzi MİQ ibtidai üzrə onlayn dərslərə başlayıb. Bu dərslərə qoşulmaq istəyirsinizsə, ekranda gördüyünüz 070-611-3303 nömrəsi ilə əlaqə saxlayın və 4 fən birlikdə qeydiyyatdan keçin. Tam onlayn şəkildə hazırlaşacaqsınız, hər fənlə suallara baxacaqsınız, dərsin izahına baxacaqsınız və ev tapşırıqlarını yazacaqsınız. Növbəti dərs videosunda isə yenidən sizin başa düşməniz suallar izah olunacaq və yeni dərs keçiriləcək. Yəni, bu şəkildə davam edəcək. Bundan əlavə, özü hazırlaşan tələbələr üçün WhatsApp-da qrupumuz var bizim. Həmin qrupa qoşulmaq istəyirsinizsə 055-527-2599 mənim nömrəmdir. Bu nömrəyə yaza bilərsiniz. Sizi də MİQ üzrə, MİQ ibtidai üzrə hazırlaşan tələbələr üçün ödənişsiz WhatsApp qrupumuz var. Orada suallar atılır. Riyaziyyat, Azərbaycan dili, məntiq. Bu fənlər üzrə suallar atılır, cavablandırılır müəllimlər tərəfindən və video linklər, video dərslər atılır ki, tələbələrə, özü hazırlaşan tələbələrə köməklik göstərək. Keçək videomuza vaxt aparmadan. Əvvəlcə bu çevrilməni necə yadda saxlamaq lazımdır? Tələbələrin çox şikayət edir ki, mən bunu əzbərləyə bilmirəm. Kilometrdən metrə, metrdən digərinə keçidi biraz çətinlik yaradır. Ona görə sizə belə bir sxem öyrədəcəm, rahat olsun deyə. Baxın, bilirik ki, ən böyüyü kilometrdir. Sonra gələcək metr, sonra desimetr, daha sonra santimetr və ən sonda millimetr. Bizə əsas lazım olan hissə bu hissədir. Deməli, bu millimetr, santimetr arasında 10 vahid fərq var, 10 dəfə. Santimetr, desimetr arasında 10 dəfə fərq var. Desimetr, metr arasında 10 dəfə fərq var. Bircə metrlə kilometr arasında 1000 vahid fərq var, 1000 dəfə fərq var. Məsələn, bax, ancaq bu sxemi bilsəz siz, kilometr, metr, desimetr, santimetr və millimetr və aradakı bu ədədləri bilsəz, bir dənə 1000 burdadır, qalan hamısı 10-dur. İndi istənilən çevrilməni apara bilərsiniz. Məsələn, artıq bax, buradan bilirəm ki, mən məsələn, 1 metr bərabər, görürsünüz, metrlə desimetr arasında nə var? 10 var. Yazdım 10, üzr istəyirəm, 1 metr 10 desimetr. Məsələn, mənim aralıq ki, 1 metr neçə santimetrdir? Diqqətlə baxın, metrdən santimetrə gələnə qədər arada 10, bir də 10 var. Yəni, 10 vurulsun 10 neçədədir? 100 santimetr elədi. Məsələn, metrdən millimetrə keçirəm. 1 metr bərabərdir. Baxın, metrdən millimetrə gəlib çıxana qədər 10, 100, 1000. Görürsünüz, 3 dənə 10 var və bunları bir-birinə vuranda, 3-ün bir-birinə vuranda eləyir 1000 millimetr. İstənilən birindən digərinə keçə bilərsiniz. Məsələn, 1 desimetrdən mən millimetrə keçmək istəyirəm. Millimetrə keçmək istəyirəm. O zaman desimetrə baxıram. Və millimetrə baxıram. Arada var 10, bir də 10. Onu ona vurdum neçə elədi? 100 millimetr elədi. Ümumiyyətlə, böyük vahiddən, məsələn, desimetrdən kiçik vahidə millimetrə keçirəmsə, mütləq vurma əməliyyatı olmalıdır. Yəni, yadımızda saxlayaq ki, böyükdən, baxın, kiçiyə doğru keçirəmsə, mütləq vurma əməliyyatı olmalıdır. Buna aid bir neçə misal yazdım sizə, tam sualı başa düşəsiniz deyə. Məsələn, baxın diqqətlə. Tutaq ki, verir ki, 5 metr neçə santimetrdir? Neçə santimetrdir? Baxın, metrlə santimetr aralığına baxıram. 10, bu da 10. Onu ona vurdum neçə elədi? 100 elədi. Deməli, mənim əsas hissəm 100-dür. Həmin o 100-ü nəyə vuracam? Bax, bunun əvvəldəki əmsal neçədir? 5-dir. 5 vurulsun. Yəni, bu əmsal dəyişmir, olduğu kimi qalır. Neçəyə vurdum? Metrlə santimetr arasında 10 və 10, 2 dənə 10 olduğuna görə 100-ə vurdum. Bu da elədir 500 santimetr. Bunu qeyd elədik. Başqa bir neçə də misal çəkim, tam sizə aydın olsun, sonra keçək əsas sualımıza metri sildik buradan. Bunları biraz təmizləyək, tam olaraq sualı daha rahat başa düşək. İndi başqa bir misal verirəm. Tutaq ki, verir ki bizə, məsələn, versin olsun 3 metr. Tutaq ki, 3 metr neçə millimetrdir. Bax, əmsal dəyişmir, əmsal qaldı olduğu kimi. Metrdən millimetrə qədər 10, 10, 10.
3 tane onu birbirine vuranda 10 vur 10 100 vur 10 min. Vuracağım bunu ben mine. Eleyeceği 3000 milimetre. Başa düşürük. Kilometreden destimetre kesmek istiyorum mesela. Kilometreden destimetre kesmek için mini 10'a vuracağım. Yani 1 kilometre 1 kilometre 10 min destimetre. Bu şekilde yazabilir yalnız. Bunları başa düştüyse indi artık sualımızı yavaş yavaş halledelim. Deməli, bildik ki biz böyükdən kiçiyə keçirik. Aradakı işarələri də yazaq. Burada mindi, burada 10'dur, 10'dur, bu da 10'dur. İndi 4'də 1 metrdir. Mən ən axırda cavabı nə ilə alacağım? Santimetrlə alacağım, düzdür. Yazıram 4'də 1 metr bərabərdir. Baxın, metrlə santimetr arasında 10 və 10 var, yəni 100 var. 2 dənə 10, 10 onu vurdum, 100 elədi. Yəni mən 4'də 1'i vuracağım 100, cavabım olacaq santimetrlə. Bərabərdir. 4'də 1 ilə 100'ü ixtisar apardım, elədi 25 santimetr. Deməli, birinci hissə oldu 25 santimetr. Bunu tapdıq. Gəldi ikinci 50 destimetr məsələsinə. Yazıram 50 destimetr bərabərdir. Baxın, destimetrdən santimetrə gələndə arada nə var? Bir dənə 10 var. Deməli, mən 50-ni vuracağım 10'a, eləyəcək neçə? 500 santimetr. Deməli, bu da oldu 500 santimetr. Bu da belə. Sonuncu 25 elə özü santimetr olduğuna görə yazıram 25 santimetr. Buna dəymirəm. Və topluyuram. 25, 25, 50. O da 500-ü toplayanda elədi 550 santimetr. Biz deməli çevrilmə apardıq. Hər şey santimetrə çevirdi. Cavabımız oldu 550 santimetr. Keçdiyi növbəti sualımıza. Yenidirəm, bu suallarla bağlı probleminiz varsa bu nömrəyə yazın. Sizi ödənişsiz WhatsApp qrupumuza əlavə eləyək. Orada həm məntiq, Azərbaycan dili, riyaziyyat və bu MİQ ibtidai lazım olan fənlər üzrə suallar göndərilir və cavabları yazılır. İndi baxıram, yenə çevirməyə aid bir sualdır. Santimetrə çevirməliyik. Biraz ipucu verirəm. Baxın, nə edəcəyik burada? Əvvəlcə 5'də 1 kilometr varsa, bu 5'də 1 kilometri mən santimetrə çevirməliyəm. Bildiyim o ana sxemi çəkirəm. Kilometr, metr, destimetr, santimetr və millimetr. Bunları çəkdim. Burada min idi, digərlərində 10, 10, 10 idi. İndi yazıram 5'də 1, 5'də 1 kilometr. Bərabərdir. 5'də 1 qalır, əmsal qalır. Kilometrlə biz nəyə çeviririk? Santimetrə çeviririk. Santimetr aralığına baxıram. Görürəm burada 1000, 10, 10 var. Yəni, 1000-i, baxın, 1000-i vuracağım 10'a, sonra da vuracağım 10'a. Bərabərdir. 1, 2, 3, 4, 5 dənə 0 olduğuna görə 5 dənə 0 gəlir. 100, 1000 olur. Deməli, kilometrdən santimetrə çevirəndə 5'də 1'i vuracağım 100 minə. 100 min və cavabım santimetrin olacaq. Santimetr bərabərdir. 5 ilə 100 mini ixtisar aparsam eləyəcək bu 20 min. 20 min santimetr. 20 min santimetr. Bunu tapdıq. Birinci hissə oldu 20 min santimetr. Burada bir problemimiz yoxdur. Gəldik 2'də 1 metr hissəsinə. 2'də 1 metr. 2'də 1'i yazdım, metri yazdım bərabər. Baxın, metrlə santimetr aralığında 10, 10. Yəni 10 vur 10, 100 var. Ona görə 2'də 1'i vuracağım 100'ə. 100 santimetrə bərabərdir. 2 ilə 100 getdi, burada qaldı 50. Oldu cavabımız 50 santimetr. Bunu da üzərinə yazıram 50 santimetr. Biraz ekranı təmizləyək. Bu hissələri silək. Sonra 200 santimetr ilə santimetr olduğuna görə dəymirəm buna. 200 santimetrdir, bu qalsın. 200 santimetr. Gəldik 400 millimetr hissəsinə. Aha, tərsinə çevrilməyi də öyrənəkdə. Biz bayaqdan gördük ki, böyük hissədən hər hansı bir kiçik hissəyə keçəndə ədədi vururduq. Görürsünüz, 5'də 1'i nəyə vurmuşdum? 100 minə vurmuşdum. 2'də 1'i 100'ə vurmuşdum və s. Böyükdən kiçiyə keçəndə vurma əməliyyatı eləmişdik. Əgər mən kiçikdən böyüyə keçirəmsə, bu zaman bölmə əməliyyatı olmalıdır mütləq. Yadımızda saxlayaq. Kiçikdən böyüyə keçmək nədir onu da izah edeyim.
Biraz təmizləyə bu hissələri. Baxın diqqətlə. Biz 400 millimetri 400 millimetri çevirməli iğneyə santimetre. İndi baxıram mən. Bax bu millimetrlə santimetre arasında nə qədər fərq var? 10 vahid, 10 dəfə fərq var. İndi mən əgər santimetrdən millimetre keçsəydim, vurmalıydım. Millimetrdən santimetre keçdiyimə görə nə edəcəm? Böləcəm. Yəni kiçikdən millimetrdən böyüyə santimetre keçdiyimə görə aradakı bu 10-a böləcəm. Yəni 400-ü böləcəm 10-a bərabər eləyəcək 40 santimetr. Deməli bu 400 millimetrin yerinə də yazacağım 40 santimetr. Deməli 20 min var, 50 var, 200 var, 40 var. Bunların hamısını toplamalıyam. Yazıram 20 min, üstə gəlsin 50, üstə gəlsin 200, üstə gəlsin 40. Bərabərdir. 40 ilə 50-ni topladım 90. Üzərinə gəldim 290, 20 minlə də toplayanda 20.290 santimetr. Doğru cavabımız oldu 20.290 santimetr. Keçdi növbəti hissəyə. Tələbələrin, sizin yəni o qrupda yazdığınız, həmin ödənişsiz qrupda yazdığınız tələbələr ki var, onlar göndəriblər bu sualları ki, çətinlik çəkirik bu tipli sualları. Mən də onların istəklərini nəzərə alaraq bunları izah elədim. Sizin də hansı mövzuda çətinliyiniz varsa bu videonun altına rəylər bölməsinə yazın və yaxud da həmin o mənim nömrəmə yazaraq həmin qrupa daxil olarsınız və həftənin müəyyən günləri həmin qrup tələbələri üçün videonu çəkirəm. Taxtanı 5 hissəyə ayırmaq üçün 8 dəqiqə vaxt gedir. Baxın diqqətlə, birinci nəyi təyin edəcəyik? Hər hansı bir taxtadır, mən bu taxtanı əgər, məsələn, 2 hissəyə ayırmaq istəyirəmsə, yazıram, 2 hissəyə ayırmaq istəyirəmsə, mən bunu bir yerdən kəsməliyəm. Baxın, buradan kəsərəm, olar 2 hissə. Bu birinci hissə, bu da ikinci hissə. Deməli, 2 hissəyə ayırmaq istədimsə, neçə yerdən kəsdim taxtanı? Baxın, bir yerdən kəsdim. Tutaq ki, hər hansı bir taxtanı mən 3 hissəyə ayırmaq istəyirəm. 3 hissə. O zaman taxtanı bu 1, bu da 2. 1, 2, 2 yerdən kəsəcəm. Başa düşürük. Məsələn, taxtanı mən 4 hissəyə ayırmaq istəyirəm. 4 hissə. O zaman mən 1, 2, 3. 3 yerdən kəsəcəm ki, baxın, bu birinci hissə, bu ikinci hissə, bu üçüncü, bu da dördüncü hissə. Yəni, mən 3 yerdən kəsməliyəm ki, taxta 4 hissəyə ayrılsın. Deməli, belə başa düşürük ki, biz taxtanı neçə yerə, neçə hissəyə ayırmaq istəyiriksə, onun sayından bir vahid az qədər kəsməliyik. Məsələn, taxtanı əgər 5 hissəyə ayırmaq istəyirəmsə, deməli, mən 1, 2, 3, 4 yerdən kəsəcəm. Baxın, 1, 2, 3, 4, 5 hissə oldu. Hissələri yazıram. 1, 2, 3, 4, 5 hissə oldu. Amma neçə yerdən kəsdim? 1, 2, 3, 4 yerdən kəsdim. Deməli, neçə hissəyə ayırıramsa, bir vahid az kəsəcəm. Neçə hissəyə ayırıramsa, ondan bir vahid az kəsəcəm. İndi bizə deyir ki, taxtanı 5 hissəyə ayırmaq üçün. Mən bir taxtanı 5 hissəyə ayırmaq istəyirəmsə, onu 4 yerdən kəsəcəm. Baxın, 1, 2, 3, 4. 4 yerdən kəsdim. 4 yerdən kəsdim. 5 hissə oldu. Baxın, 1 hissə, 2 hissə, 3 hissə, 4 hissə, 5 hissə. Deməli, taxtanı 5 hissəyə ayırmaq üçün mən neçə yerdən kəsdim? 4 kəsik elədim. 4 kəsik. 4 kəsiyə neçə dəqiqə vaxtım gedib? 8 dəqiqə vaxtım gedib. Bunu bildik. 4 kəsiyə 8 dəqiqə vaxtım gedib. Bizə deyir ki, taxtanı 9 hissəyə ayırmaq üçün nə qədər vaxt lazımdır? Mən əgər taxtanı 9 hissəyə ayırmaq istəyirəmsə, mən bunu 8 yerdən kəsəcəm. Dedi yaxın, neçə hissəyə ayırmaq istəyirsə, bir vahid az kəsik olur. Baxın, bayaq 5 hissəydi, 4 kəsik oldu. İndi 9 hissədirsə, 8 kəsik olacaq. 8 kəsik. İndi baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8 yerdən kəsdim. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 hissə əmələ gəldi. Deməli, mən 9 hissə üçün, yəni 8 dənə nə etməliyəm? Kəsik eləməliyəm. 8 yerdən kəsməliyəm.
4 kəsiyə 8 dəqiqə vaxt gedirsə, bəs 8 kəsiyə nə qədər vaxt gedər? X qədər vaxt gedər. Buradan da yazıram ki, 4 vurulsun X bərabərdir 8 vur 8-ə. X da bərabərdir 8-i 8-ə vuruq eləyir 64 bölünsün 4. 8-i 8-ə vuruq 64, 4-ə də böləndə bərabərdir 16. Deməli, 5 hissəyə ayırmaq üçün, yəni 4 yerdən kəsmək üçün 8 dəqiqə vaxt gedirsə, 9 hissəyə ayırmaq üçün, yəni 8 yerdən kəsmək üçün bizim 16 dəqiqə vaxtımız gedəcək. Yəni, əgər neçə hissə veribsə, neçə hissə veribsə, hissə bərabərdir, yəni neçə hissə veribsə, kəsiklərin sayından bir vahid çox deməkdir. Yəni, 5 hissə varsa 4 kəsikdir. Görürsünüz, kəsiklə hissə arasında belə bir əlaqə var. Yəni, mən kəsiyin üzərinə 1 gəldikdə hissələrin sayı eləyəcək. Və yaxud da hissələrin sayından 1 çıxdıqda kəsiklərin sayı eləyəcək. Niyə kəsiklə işləyirəm? Çünki biz bu vaxtı 8 dəqiqəni kəsdiyim hissəyə ayırmışam. Neçə dəqiqə ki, vaxt sərf eləmişəm, o hissə, o vaxt 8 dəqiqə kəsiklərin vaxtıdır. Yəni, 4 kəsik eləmişəm, 8 dəqiqə vaxtım gedir. 5 hissəyə ayrılıb. 8 kəsik elədim, 16 dəqiqə vaxtım gedir. Oldu cavabımız 16. Keçdi növbəti sualımıza. Yaş məsələsidir. Baxa, babanın indiki yaşı 76, nəvələrin isə 5 və 7 yaşı var. Deməli, bir baba var, bir böyük nəvə var, bir də kiçik nəvə var. Babanın 76 yaşı var, böyük nəvənin 7 yaşı var, kiçik nəvənin 5 yaşı var. Neçə ildən sonra babanın yaşı nəvələrin yaşlarının cəmindən 3 dəfə çox olacaq? Deməli, neçəsə il keçəcəksə, babanın yaşı 76 üstəgəl x olacaq. Yəni, nə qədərsə il ötəcək də, mən bu keçən ili bilmirəm deyə, keçəcək ilə x deyirəm. İndi babanın 76 yaşı var idisə, x il keçəndən sonra olacaq 76 üstəgəl x yaşı. Baba əgər x il böyüyübsə, böyük nəvə də x il böyüyəcək, yəni 7 üstəgəl x olacaq, kiçik nəvə də x il böyüyəcək, olacaq 5 üstəgəl x. Yəni, babanın yaşı 76 üstəgəl x olanda, baba, tutaq ki, baba 10 il böyüdüsə, nəvələr də hər biri 10 il böyüyəcək də, biri böyüyü, biri balaca qala bilməz. Baba 76-dan 76 üstəgəl x oldusa, nəvələr də hər biri 7 üstəgəl x və 5 üstəgəl x olacaq. Bu il keçdi artıq, x il keçdi. Deyir, bu x il keçəndən sonra, yəni neçə il keçəndən sonra, babanın yaşı, nəvələrin yaşları cəmindən 3 dəfə çox olacaq. Yəni, nəvələrin yaşlarını cəmləyib mən 3-ə vursam, bərabər olacaq babanın yaşına. Çünki bu il keçəndən sonra, bir də deyirəm, x il keçəndən sonra babanın yaşı nəvələrin yaşlarının cəmindən 3 dəfə çox olacaq. İndi baba çoxdursa, nəvə az olacaq, yaşı düzdür. Mən də ona görə az olan tərəfi nəvənin yaşın 3-ə vurdum ki, kimin ki yaşı azdır, nəvənin yaşı azdır, nəvələrin yaşı. Onu 3-ə vurdum ki, babanın yaşına çatdırım. Buradan tənliyi həll edək. 76 üstəgəlsin x bərabərdir. 3-ü 7-yə vuram 21, üstəgəl 3x, üstəgəl 15, üstəgəl 3x-a. Buradan da yazıram ki, 76 çıxılsın 21, çıxılsın 15 bərabərdir. 3x üstəgəlsin 3x, buradakı x-ı da sağa keçirəm, çıxılsın x-ı. 76-dan çıxırıq 21-i eləyir 55, 55-dən də 15-i çıxırıq eləyir 40. Deməli, 40 bərabərdir. 3x-dən 3x toplayıram 6x. 1x-ı çıxanda 5x-a. X də bərabərdir. Neçə elədi? X də bərabərdir. 40-ı da 5-ə bölür, elədi 8. Biz də x-lə nəyi işarə eləmişdik? Həmin o keçən ili bizdən soruşaq neçə ildən sonra? Deməli, 8 ildən sonra, indi qiymətləri yerinə qoyum, daha rahat başa düşəsiniz. 8 ildən sonra babanın olacaq, 8 ildən sonra babanın olacaq 94 yaşı. Nəvələrin hər birinin olacaq 8 gələndə bunun 15, buna da 8 gələndə bunun olacaq 13. Baxın, 94, 15-dən 13-ün cəmindən, yəni 28-dən 3 dəfə çoxdur. 94,
15-dən 13-ün cəmi, yəni 28-dən 3 dəfə çoxdur. Həqiqətən də misalımız doğru alındı. Keçdiyi növbəti sualımıza faizə aid olan sualdır. Turistlər yolun 30%-ni getdikdən sonra qalan yolun 20%-ni getdi. Tutaq ki, yolumuz 100%-dir. 100%-dir. 100%-in əvvəlcə 30%-in getdilər. Mən və yaxud da 100% götürməyə yolu kilometrinə götürür. Fərqi yoxdur. Məsələn, 100 kilometr yolumuz var. 100 kilometr yol var. Əvvəlcə 30%-in getdilər. Yəni, 100 kilometrin mən əvvəlcə 30%-in tapım. Ədədin faizini tapanda nə edirdik? 10% göstərən ədədə vurub 100-ə bölürdük. 30%-in tapım. Elədi ilə bu 30 kilometr. Deməli, 100 kilometrin əvvəlcə 30%-in, yəni 30 kilometrin getdiyi qaldı nə qədər? 70 kilometr. Sonra deyir ki, qalan yolun da 20%-in getdilər. Sonra bu 70-in də 20%-in tapım, çünki bunun 20%-in gediblər axı. 70-in 20%-in tapıram, eləyir 14 kilometr. Baxın, 70 kilometr qalmışdı. İndi bu 70 kilometrin 20%-in də getdilər. Yəni 20% nə qədər eləyir? 14 kilometrdir. 70-dən də çıxıram 14-ü, eləyir 56 kilometr. Düzdür? Deməli, əvvəl yolumuz 100 kilometr idi. Qaldı indi 56 kilometr. Deyir, nə qədər gedilməmiş yol qaldı? 56% və yaxud da 56 kilometr yol gedilməmiş qaldı. Növbəti sualı sizə tapşırıq olaraq verirəm. Bu sualın da həllini videonun altında rəylər bölməsində qeyd edərsiniz. 730 manat olan soyuducunun qiyməti 30% bahalaşsa yeni qiyməti neçə manat olar? 730 manat ilkin məbləğdir. 30% bahalaşdırıb nə qədər olacağını tapacaqsınız. Tapşırıq olaraq videonun altına yolunu da yazın, cavabını da yazın ki, digər tələbələr də baxıb sizdən faydalana bilsinlər. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Videonu paylaşın ki, bütün MİQ-ə hazırlaşan tələbələr bu videolardan yararlansınlar. Sağ olun, növbəti videoda görüşərik.